անդրադառնամ, թե ինչ է տեղի ունեցել 90-ականներին եւ ինչի ականատես եղանք մենք վերջին մի քանի ամիսների ընթացքում Ղարաբաղում։ Gəlin 90-cı illərdə baş verənlərə və son Qarabağ hadisələrinə baxaq. 90-cı illərdə mən balaca idim və özüm heç nə görməmişdim. Amma bu hadisələri sonradan öyrəndim, dinlədim. Öyrəndim və başa düşdüm ki, əsl məcburi köçkünlər o vaxt olub. Bir neçə ay əvvəl baş verənləri isə deportasiya adlandırmaq olmaz. Çünki mən 24 saat ərzində Qarabağlı ermənilərlə təmasda olmuşam və artıq dəfələrlə müsahibələrimdə demişəm ki, onları Qarabağdan zorla çıxarmayıblar. Onlar azərbaycanlıları heç görməyiblər. Azərbaycanlılarla sadəcə sərhəddə qarşılaşıblar və normal münasibətlə üzləşiblər. Ermənilərin Qarabağı tərk etmələri məhz Qarabağ klanının göstərişi ilə idi. İnsanlar sadəcə olaraq hədə qorxu ilə evlərindən çıxarılırdı. Məqsəd dünyadan Ermənistana yardım toplamaq. İllərdir danışılan 100 min sakin yalanını davam etdirmək və sülhə mani olmaqda. Lakin necə deyərlər, el gözü tərəzidir. Natali bizim müsahibə aldığımız ermənə əsilli şəxslərdən sadəcə biridir. Lakin fikirlər oxşardır. Azərbaycan-Ermənistan məsələsi elə Azərbaycanla Ermənistan arasında həll olunmalıdır. Ուրեմն ինչ վերաբերվում է բանակցություններին։ Բանակցությունները կարծես թե Գյուրնեն օդու կի դանշիխլար պրոցեսը արդյոք տամ սուրետլա գեդիր ve iki ülkenin liderleri ümumi yanaşmalar tapmağa çalışırlar. Ama Qərb bunun qarşısını almağa çalışır. Որտեղ է արևմուտքը 44 օրյա պատերազմի ժամանակ եւ ինչու չէ աջակցում Հայաստանի Հանրապետությանը։ Ermənistanın həqiqətən köməyə ehtiyacı olduğu vaxt, müharibə zamanı Qərb hardaydı. İndiki mərhələdə onlar yalnız Ermənistanla Azərbaycanı sülhə çağıra bilər. Lakin daxili işlərə və daxili proseslərə qarışa bilməz. Mən bir erməni kimi hesab edirəm ki, bu məsələ sırf Ermənistanla Azərbaycan arasında həll olunmalıdır. Azərbaycanı və Hayastanı miçev hıstak Hansı ölkələr faktiki olaraq danışıqlarda iştirak edə bilər? Məncə, yalnız Qafqaz ölkələri, çünki burada Qərbin maraqları tam bəlli deyil. Nərkin xamorumların damiyayı qaroğ ən anəl Qafqası. İstə, inç qışahi arəv mutqı sıranıqsə, artən aqın hayt çə. Mən Qərbin bugün etdiklərinin əleyhinəyəm və təkrar edirəm ki, o sadəcə olaraq sülhə çağıra bilər. Başqa heç nə. Եվ այո, կրկնում եմ, արևմուտքը միայն կարող է խաղաղության կոչեր անել, ոչ ավելին։ Cəmiyyətin gözündən yayınmayan daha bir məsələ ata-baba yurtlarından deportasiya olunan azərbaycanlılardır. Bugün bu mövzu sadəcə ölkəmizin yox, Ermənistan xalqının da gündəmindədir. Həqiqətən sülh istəyənlərsə rəhbərliyə çağırış edirlər. Հիմա անդրադառնամ ուրեմն ինտեգրացիայի ծրագրին։ Ներկա պահին Հայաստանի Հանրապետությունում ինտեգրացիայի ծրագիրը չի գործում, հանգամանքները փորձում են պարզել։ Ռեինտեգրացիա ծրագրամի ilə bağlı demək istəyirəm ki, hazırda Ermənistanda bununla bağlı sayt işləmir və mən səbəbləri anlamağa çalışıram. Հայաստանի Հանրապետությունում ես որպես հայ շատ նորմալ կվերաբերվեմ եւ դա նորմալ է։ Azərbaycanlılara da Ermənistanda yaşamaq imkanı verilsə, onda mən bir erməni olaraq buna normal yanaşaram. Çünki bu həqiqətən də normaldır. Qoğumiz hətəbiyyəli entatekstov, əsinkən... Hesab edirəm ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin əvvəllər Qarabağda yaşamış ermənilərin ora qayda biləcəkləri kontekstində verdiyi son bəyanatlar Ermənistan rəhbərliyinə bir başa mesaj idi ki, onlar da Ermənistandan çıxarılmış Azərbaycanlıların bura qayıtmasına və yaşamasına imkan yaratsınlar. Onların bütün hüquqlarını təmin etsinlər. Əgər bu problemlər mənim təsəvvür etdiyim kimi həll olunarsa, bu iki xalq üçün sülhün və təhlükəsizliyin təminatı olacaq. Natalia Aleksanyan illər əvvəl Qarabağda olub və orada separatçıların rəhbərləri ilə, generallarla görüşüb. Onların cinayətlərini etiraf etməsinə də şahid olub. Təbii ki, İrəvan sakin olduğu və çox sayda təhdidlər aldığı üçün müsahibənin bu hissəsində ehtiyat göstərdi. Անդրադառնամ Ղարաբաղյան գեներալներին հետ կապված իմ ուրեմն առաջ հայտարարությանը։ Qarabağ generalları haqqında açıqlamalarıma gəlincə, indi faktları səsləndirmək istəmirəm. Çünki bu məsələ ilə bağlı Ermənistanın hüquq mühafizə orqanları ilə əlaqə saxlamağa hazırlaşıram. Onlardan müvafiq reaksiya alanda isə bu barədə açıq danışmağa başlayacağam. Anmiçapəs qandradarınan bat tekstov ait xıntirin.
Həm söhbətimizin təhlükəsizliyi üçün onu anlayışla qarşılayırıq. Yaxın zamanda bu məsələyə yenidən qayıdacaq və Natalya Aleksanyanın bildiyi daha bir çox məsələyə toxunacaq. Fidan Şakir qızı Mirtay Hüseyni, ASTV Xəbər.